cana abları. S so saat direğin ortana bakan kendimden danışın. Bavrovisal. İlam Ali ev Allah sizi canınızı sağ etsin. Allah sizi razı olsun. Allah ordunuzu korusun. Allah şehitlerimize rahmet versin. Gazilerimizle Allah şefa Nəmləc cənablarım. Bizim Satranı Soltunaq kəndindən Pavrov Tali. Mənim 1 hektar 56 sot torpağım var. Onu imkan verib fajdalatmağa, təhsiləçməyə imkan vermir. Bir mənim ancaq torpaq mənimdir. Mənim sənədim dövlət verdi sənəd vaxt əlimdə. Mənim bu günkü günə orağı qaydadıb iki uşağım var, onun ağzını sürayın əçməyə istəyirəm yəqin dana balam ora qoymur qaydatmadır torpaq mənim nə tər onundiki bunu dövlət mənə verib nə tər onundu bütün orqanlara da müraciətimi etmişəm cavabdır rayonun bütün orqanlarına müraciətimi etmişəm deyər pavrov talih nə deyirsə odur bu da çündi ki o mənim haqqımı torpağımı əlimdən alsın birinci gün. Mən iki balam ac qalsın, onda. Bu hasıq qanunda var. Deyir mənə, məndən başqası yoxdur. Yəni mən nə deyirəmsə odur. Orqanlarda müraciət etmişəm, deyir Bağrov Tali, nədirsə odur. Bağrov Tali kimdir ki, onun olsun? Ancaq torpaq mənimdə, axı dövlət mənə verir. Cənab prezident, mən xahiş edirəm ki, sizin göstərişi üzrünə Mənim bu haqqım özümə qadəsən, özümün olsun. Mən əkim iki balamı saxlayımur orda. Nə sosial arallarla, heç bir yer dövlətdə mənə gəlirim yoxdur. Dövlət mənə bu torpağı verir. Mən bu torpağı əkib, uşaqlarımı saxlamaq, ailəmi saxlamaq üçün verir. Onu vermir ki, kimsə mənim haqqımla torpağımı əksin özü istifadə etsin. Mən də bu gün çocuğunu, yəni oranı əkib toxiləb uşaqlarımın ağzını çörəyə nəçməsiyirəm. Cənab Prezident. Mən sizdən xahiş edirəm. Mənim haqqımı qoyunun tapdalamağa. İmkan verməyin. Necə ki Qarabağ Azərbaycanın idi, Azərbaycan da oldu. Mənim də bu torpaq mənimdir, mənim də olsun. Çox sağ olun. Allah sizdən razı olsun, Cənab Prezident. Allah sizə bizim vətənimizin üstündən əsiye eləməsin. Allah ordumuzu qorusun. Allah sizə can sağlığı versin. Çox sağ olun. Xahiş edirəm mənim bu işimi sizin göstərişinizlə yerinə yetsin. Sağ olun.